Hi my precious follower. Uh, exercise number 292. Aşağıdakı cümlələri passive voice-da yazın. Biz artıq passive voice-da, uh, yəni cümlələri işlətməkdə qaydanı yəqin ki, mükəmməl, mükəmməl biliriksə, 11 çalışmanı indi biz rahatlıqla işləyəcəyik. Deməli baxırıq. 1-ci uh, bizim cümləmizin tamamlığı olmalıdır. Biz demək ki, tamamlığı olmayan cümlə heç vaxt passive voice-lə işlənilə bilməz. Ə, deməli, ə, passive voice vaxtıqda mi olduq, biz demişik ki, obyekt qaldısa şəxsə düşməlidir. Şəxs isə obyektə düşmədi. Yəni bunu yadda saxlayın mütləq. Burda sizin üçün qeyd etmişəm mən. Deməli, mini gətiririk ay formasına və zamana uyğunlaşdırırıqda. Yəni uzlaşmalıdır bir sözlə. Uzlaşmasa, yəni bu ə, passive voice düzəli bilmir. Where I shall be I shall be to his friends. A bridge over the river is built. The article hasn't been translated. The, the man was being looked at with great surprise. The film will be spoken about the lesson. 6-cı dərs uşaqlar, ə, baxırıq bizim tamamımız the, ə, the people's parents. Burada nə aldı? Artıq bu yiyəlik aldı. Uşaqların valideyni biz burada söz birləşməsində heçox bir-birindən ayıra bilmərik. Yəni the people's bir parents bir or ola bilməz. Bunu tam bir ə, söz birləşməsi. The people's parents uşaqların valideynlər who stand for. Have they later been typed? No, who is typing them? Uh, he was asked about his holiday. This novel already has been discussed. I was I was not given this address. He was shot to the metro station. The most canal mabnolmaga like